Buyurun, kanalımızın dəyərli izləyiciləri. İctimai də paylaşdığıma baxmayaraq gördüm yenə insanlar yazır. Dublyaj olmayacaq, dublyaj etmirsən, videoları niyə silməsən vəs-saire. İstədim bu məsələdə bir video çəkim və hər şey aydın olsun. Xahiş edirəm, əgər yanınızda bu günə qədər zərrə qədər də olsa xətrim olubsa, bu videoya sonuna qədər baxın. Sonra artıq nə qərar verərsiniz, bu sizin öz şəxsi işinizdir. Bəli, artıq 5 ildən çoxdur ki, dubləcədirəm. Dünyaya o qədər çox meylləndim ki, pul qazanmaq əsas qayəm oldu. Nə qədər namaz qılsam, ibadət etsəm də cahilliyim həyatımın əsas məqsədi qayəsi olmuşdu. İnsanların daha çox xoşuna gəlsin, daha qəşəng videolar tutusdurum, reklam götürəm, pul qazanım, ailəmə istədiyim şey alım, özümə istədiyim şeyi alım və s. Amma Rəbbimin bu ayəsini unutmuşdum. Bilin ki, dünya həyatı oyun və əyləncə. Bəzək düzək birbirinizin yanında öyünmek, var dövləti ve oğul uşağı çoğaltmaq istəyindən ibarətdir. Bu elə bir yağışa bənzəyir ki, ondan əmrə gelen bitki əkinçiləri heyran edir. Sonra o quruyur və sən onun sap sarı olduğunu görürsen. Sonra ise o çör çöpə dönür. Kimisini ahirette şiddətli əzab, kimisini de Allah'tan bağışlamaya varazlık varazlıq Dünya hayatı isə aldadıcı ləzətdən başqa bir şey değildir. Ben qəbul etdiyim dini araşdıraraq tam dərinliyinə gedərək qəbul etmişdim. Amma bu bildiklərim bir az dünyaya meyl edən kimi qaldı daxilimdə qaranlıq bir zülmətdə. Həbs elədim onu içimdə və Allahın rizasını bir kənara qoyaraq insanların rizasını dalınca qaçmağa başladım. Hətta o səviyyəyə çatdım ki, artıq hər şeyim var idi, amma eyni zamanda da heç nəyim yox idi. İçimdəki sıxıntının artıq hardan gəldiyini anlamırdım. İşimi tərk etmirdim çünki qorxurdum pulsuz qalaraq. Və yenə Rəbbimin bu ayəsini də unutmuşdum. Şeytan sizi yosulluqla qorxudur və yaramaz işlər görməyə əmr edir. Allah isə söz tərəfindən bağışlanma və mərhəmət olunacağını vəd edir. Allah hər şeyə əhatədəndir, biləndir. Hər dəfə etdiyim bu əməlləri tərk edim deyəndə şeytan məni kasıbçılıqla, bu vəsvəsələrlə qorxuzurdu. Bir çoxları bilir, hələ bir Instagramda profil də açmışdım. Harunas profilası. Daha çox söyüşlü videolar, yazılar falan paylaşırdı. Bir aya 100 min adamı keçmişdim. Onda hələ evli deyildim. Direktmə qadınlardan, qızlardan bol-bol haram mesajlar gəlirdi. Subhanallah, şeytan məni o günə salmışdı ki, artıq bu mesajlardan, bu mesajlardan sevinirdən fərəhlənirdim. Vay halıma, Rəbbim bu günah və qüsurlarıma görə məni bağışlamasa. Allahın izniylə oranı bağladım və tərk etdim. Sonra birə çıxıb dedi ki, "Salt mənə mən də bir şərtlə satdım ki, bütün ordakı videolara falan silim sonra hər şey." Və dəyər-dəyəməsinə verdim, getdi. Vallahi o profildə bağlamaqda məqsədim Allahdan qorxmağım oldu. Yoxsa mənə həm bol-bol pul gətirəcəkdi, həm də bir çoxların istədiyi kimi gözəl qızlardan bol-bol mesajlar, təkliflər var idi. Allah şükür ki, Allah mənə gözəl həyat yoldaşı da nəsib etdi və bu haramlardan uzaqlaşdım. Onca halda içimdə pul qazanmaq xərəsliyim davam edirdi. Bu dəfə də YouTube-da kanal açdım, başladım videolara, qeyri-etik sözlərə, sonra şirkətlər çıxdı. Ayda 4000, 5000 pul qazanırdım. Təbii ki, əvvəl 300, 400 manata yağışda, qarda, ayağı suyun içində, qala-qala kuryer işləyən Harunu bu pul daha da çox qazanmağa təşviq edirdi. Yaxşı, niyə qəlbim sıxılmağa başladı? Nə döndərdi məni? Nə vadar etdi məni videolarımı silməyə? Nə vadar etdi məni tövbəyə? Deyə bilərsən ki, söymədən də, qeyri-etik kəlmələr istifadə etmədən də davam edə bilərsən bu yola. Məcbur deyil ki, qeyri-etik sözlər deyəsən. Demək olar ki, artıq son zamanlar uşaqların, balacaların üzərində sözlərimin, danışıqlarımın nə dərəcədə təsirli olduğunu anlamışdım. Məktəblik uşaqlar, hətta balaca qızlar belə mənim sözümdən istifadə edirdilər. Deyə bilərsiniz ki, bunu səndən öyrənməsə də, onsuz bir gün başqalarından, kimnəsə öyrənəcək. Amma fakt budur ki, bunu mən öyrədirdim. Xeyirə səbəb ola biləcəyim halda, özümün də utandığım şeyləri edirdim. Sonra qeyri-etik sözlər istifadə etmədən də belə edim dedim. Şeytan bu dəfə belə vəsfə ilə yaxınlaşdı mənə. Biraz yüngül elə, qeyri-etik eləmə, yaxşı olacaq hər şey. Amma vallahi bu da bir tələy idi. Videolara davam etdikcə, ay da yox, e, burada Bu söz biraz qoysam daha yaxşı olar. Biraz yüngülləşdirim qoyum, yox eş. Həmçinin bir-bir yol 4-5 günə Ərsiyə gəlirdi. Bu da məni xeyli Allah'ın zikrindən, xeyir işlərdən, anlaşıc üz etdiyim əməllərin tərkinə gətirib çıxırdırdı. Çox yorulurdum. Hətta son zamanlar o qədər mənəvi bir sıxıntı çəkirdim ki, heç nə mənə fayda vermirdi. Boşluğun içində qalmışdım sanki. Bu sıxıntılarım içində Allah gözəl elimli bir qardaşı mənim yardımıma göndərdi və daxilimdə zülmət bir həbsxanada həbs etdiyim bütün o yaxşı sifətlərimi dartıb oradan çıxardı. Mənə Allahı, İslamı, təvhidi, Rasulunu, Əhləbeytini, Sahabələrini xatırlatdı. Gözlərimdən yaşlar axıb gedirdi. Geri dönüb özümə sual verirdim. Allahım, mən nəyə gəldim bura? Mənim məqsədim nə oldu? Mən necə bu qədər ağladım? Həna gecələri səcdədə ilə keçirən, Gənclikdən 28 maya qədər ayaqla namaza, məscidə gələn Toyma ilim məclislərinə qoşulan, hər dəqiqə qaldı, süfləri məscidə girib əzan verən Harun. Hər gün bol-bol Quran oxuyan Harun illərdir niyə Allahın kitabına, Allahın mesajlarına yaxınlaşmayıb? Amma ondan başqa hər dəyərsiz mesajlara diqqət yetirir. Niyə Harun daha çox bədən çıxarmaq, özünü göstərmək, pul qazanmaq hərslisi oldu? Xeyirsiz əməllərin hərslisi oldu. İnanın, bu elə bir sıxıntıdır ki, vallahi bunu yaşamadığca anlaya bilmərsiniz. Haqqı bildiyin halda onu tutmaq. Onu görməmək üçün gözünü bağlamaq. İman bu çox dəhşət bir şeydir. İman itaatlə çoxalıb asiliklə azalır. Bu sanki ştanğın altına girmək kimi bir şeydir. Əgər güclü olsam bu yükü qaldıracam. Yox, əgər gücün çatmasa, o sənin üzərinə düşəcək. Və mənim də itaeitim azaldı, arxasınca imanım da azaldı və nəfsim üzərimdə hakim oldu. Dəyiyim ki, məsəlman qardaşım mənə ən gözəv olan şeyləri xatırlatırdı. Amma mənə dublyajı tərk elə falan demirdi, amma məni xeyirə dəvət edirdi. İnanın sonuncu dublyajımı etməyə Allahın adına deyirəm. Bu dünyada gördüyünüz, eşitdiyiniz hər şeylərə sahib olsanız belə, imanın şirinliyi qarşısında heç nədir. İman elə bir şeydir ki, Allahdan başqa heç kəsdən qorxu olmaz. Bədənin dəyişsə, gözlərin oyulsa belə, imanın olduğu halda bunlar sənə bir heç gələr. Xəstəliklər sənə bir heç olar, çünki sən Rəbbinin ayələrini xatırlayarsan. Biz sizi biraz qorxu, biraz aclıq, biraz da mal-dövlət, insan və məhsul itkisilə sınayırıq. Sabr edənlərə müjdə verir. Onlar deyirlər ki, onlara bir müsbət üz verdikdə biz Allahə məxsus və ona da qaydacaq deyirlər. Onlara üzrə Rabbi tərəfindən təriflər və mərhəmət vardır. Mehsə onlar doğru yolda olanlardır. İman qəlbinə yerləşdisə, bu həyatda heç bir sıxıntı sənə sıxıntı olmaz. İmanın şirinliyini daddınmı? Allah üçün bir şeylər etməkdən, bayaq Allah üçün bir şeyləri tərk etməkdən elə bir zövq alarsan ki, Diğer zövqlər bunun yanında bir heç olar. Sən artıq Rəbbinə özünə dost seçərsən. Rəylərə baxıram, ay din, bu nədir falan. Ay da harda qaldı gülməli videolar. Subhanallah, Allah buyurub sən xatırlat. Çünki müəmmirlərə xatırlatmaq fayda verir. Din deyərək sen bunu necə ucuz bir şey sanarsan? Bu sənin qurtuluşundur. Bu sənin dünyaya gəlməyinin qayəsidir. Bu sənə yaradanın əmridir və bu dünyada olan hər bir şey səni onu unutmaq üçün çalışır, vurur. Və bu gün mən onları sənə xatırladıram. Və və bu gün sən bu xatırlatmağa görə tərk edirsənsə, sən necə özünü məsuldan sayırsan? Mən bilirəm sən baxmağa qorxursan, sən xatırlamağa qorxursan. Çünki bunu sənə günahların vadər eləyir. Ona görə qaçırsan, qaçma vallahi bu şeytanın vəsrəsətidir. Allahın lənəti mənim üzərimə olsun. Əgər mən bu dəvəti sizə pul qarşılığında insanların məni tərifləməyi üçün və ya hər hansısa bir firqəni üstün tutmaq üçün və ya hətta hansısa bir dünyəllik qarşılığında edirəmsə. Am olsun Allah, yeganə məqsədim Allahın rəzasıdır. Və bu gün kimsə mənə əl ataraq cəhənnəmin çuxurundan çıxardıbsa, və mən də bu gün digər bacılarımı, qardaşlarımı o çuxurun kənarından uzaqlaşdırmaq istəyirəm. Mən dərk elirəm bu necə bir məsuliyyətdir. Çünki əgər yanlış bir yol, yanlış bir cığır açsam, insanları azdırsam, onların qazandıklarından mənə də pay var. Ancaq bu gün bir çox din xadimi bundan insanlar azdırır. Biraz araşdırın, gözünüz açıq olsun. Mən qorxudullar, istəyicin düşəcək baxış olmayacaq. Sizə mən bu yola çıxanda insanların xeyirə deyil də daha çox cahilliyə, nəfsinə meylli olduğunu bilmirdim. Mən elə bundan istifadə edərək pul qazanmırdım. Mən indi ki dəvətimi insanlar üçün edirəm ki, insanların getməsindən, bayaq da videolarıma baxışın az olmasından qorx. Tarix boyu ki bəzi peyğəmbərlərin dəvətini heç bir nəfər də olsa qəbul etməyib. Onlar insanlar üçünmü çalışırdılar ki? İnsanlar onları söyəndə, onlara kahin deyəndə, dəli deyəndə, məcnun deyəndə, gəlin yəni bunlara baxmayaraq yenə də öz dəvətlərindən davam edirdilər. Onlar bunu Allah üçün edirdilər. Ey nə mən də bu gün bunu Allah üçün edirəm. Mən qiyamət günündə Rəbbim qulum səndən razı qaldım deməyi üçün nələr edərəm? Və mən qiyamət günündə əməl dəftərimə baxdığım zaman fəxr etmək istəyirəm. Allah hürmətinə deyin, arxamda güldürmək, lağlağı, boş-boş işlər qoyub getsəm, bunlar məni Allahın huzurunda qurtaracaqlar? Bunların dəyəri Allahın üzründə nə olacaq? Oca Rəbbimiz ki buyurub: "İlləlləzîne əmənû və əməlûs-sâlihâti, bətəbə'ûs-sâbi və bil-haqqi vəs-sâbi s-sabr." O kəslər ki iman gətirərlər və salih əməllər edərlər. Haqqı digər və səbr edərlər və səbr edəllər. Niyə? Çünki haqq dediyin zaman insanlar həmişə qarşı gələcək. Bunu hazır olmalısan ey qulum. Haqq dedinmi? İnsanlar sənə qarşı gələcək və sən səbr etməlisən. Dünya bir dəfə verilir sənə. Bir şansın var. Seçimini etməlisən. Yolun ya Allah üçün olmalıdı, ya nəfsin üçün. Başqa yol yoxdur. Yanlar üçün yaşayacaq, ya nəfsin üçün yaşayacaq. Ya sənə verilən ömrü zaya edəcənsən, ya da Allahın buyurduğu yol ilə gedəcəksən. 31 yaşım var artıq. Qədərimin harda çatacağı bəlli deyil. Və mən başardığım qədər istəyirəm ki, xeyir qazanım. Allahın huzurunda şəhidlərin, nəbilərin, peyğambərlərin, salihlərin arasında olum. Lağlığını buraxdım. Yalnız etik çərçivələrlə Instagram kanalımda arada bir heyvanlardan falan dublay edəcəm ki ən azından nəticə olmasın orada açıq saçıqlıq və başqa bir şeylər yoxdur. Qeyri-etik sözlərdə istifadə etməyəcəm. Amma təbii ki, bunları da vaxtımı çox sərf etmədən, israf etmədən edəcəm. Sadəcə onlar üçün bəziləri mənə çatmir. Sizi xeyirə dəvət edən birinə necə belə sərt münasibət bəsləyirsiniz? Qalbiniz bu qədər mi daşlaşıb? Bu qədər mi möhürlənib? Mən 5 ildir bu sahədəyəm. İnanın, çox şeylər görmüşəm. 99% vain çəkənlər, vaxt gülməli videolar çəkənlər, vaxt Bu və ibrətli videolar çəkənlər, bunu sizin üçün etmir. Sadəcə olaraq bacarığından istifadə edərək pul qazanır. Baxın, videolarım əvvəl 1 milyon, 2 milyon baxış gəlirdi. İndi nə oldu? Dip bu qədər düşdü. Onlar məgər məni sevdilər? Xeyr. Haronu sevənlər, Haronu belə eləyənlər, like Laikinlər, bunlar hamısı boş sözlər idi. Onlar əslində mənim videolarımı, lağ-lağlarımı, söyüşlərimi sevdilər. Bunlar üçün Allahın rızasından dönməyə dəyərmi? Vallahi qəbrinə tək qoyulacaq. Ailən də 2-3 gün ağlayıb sonra səni unudacaq. Etmə, heç, heç kim fayda verməyəcək sənə. Gerdə xeyir əməllər qoymayıb Allah üçün yaşamadansa, dediyim kimi get də həyatını. İsraf elədin. Bağladılar gözünü, dünya hərisi oldun. Əgəd, əgər əbədi yaşayacaqsansa, heç istediklerini. Əbədi deyil axı, əbədi deyil. Hər an ölüm səni yaxalaya bilər. Hər an Allahın qədəri gələ bilər. Bir sözlə dəyərlizlər. Mən tövbə etdim. Xeyirə üst tutdum. Və bu kanalda filmlərdən dublyaj falan eləməyəcəm. Əgər bunları gözləyirsənsə, bu şirə gözləmə amma Allah şahid olsun ki sizi dəvət etdim və öz qüsurlarıma etiraf etdim çünki məndən bunlar qiyamət günə soruşulacaq və siz də şahid olun xahiş edirəm məni tərifləyib halal olsun falan zət deməyin tərifə layiq olan ancaq Allahdır o qədərim günah və qüsurlarım olub ki aşkarda görsəniz inanın ki məni də baltalayardınız və məni də lağlığı deyib silərdiniz necə ki bir çoxlarınız etmisiniz mən həmçinin mən tərifdən qorxuram çünki bununla qəlbimə riya göstəriş düşməsindən qorxuram ki bu da bütün əməlləri puç edir əgər bu gün mənim əməlim Allah üçün olmasa, insanların tərifi üçün olsa, və ya qazanacağım pul üçün olsa, mənim əməlim buç olacaq. Onda yorulub qorxuram tərifdən. Məni tərif etməyin xahiş edirəm. Faydalanın, Allahın xatırına. Bu mənə yetər. Başqa heç nə istəmirəm. Bəziləri güyən məni koronavirusdan qorxub imana gəldiyimi söyləyir. Yox, Allah and olsun, bu sadəcə olaraq bu günə təsadüf etdi. İmana gəlməyim, yenidən imanımın qalxması bu günlə təsadüf etdi. Ama üreğim bir iki defa çok pis tutmuştu. O buna göre korkmuştum ve Rabbime yalvarıp ne olur Rabbim bana bir zaman bir emellerimi yeniden düzeldim diye dua etmiştim. Ama bu 4-5 illi cahillik döneminde anladım ki küçük bir şeytana attım. Vallahi o adımı attınsa sürünüp gideceğim. Ona göre küçük de olsa, günahlar küçük de olsa onlara küçük yanaşma. Çünkü dağlar o küçük taşlardan emele gelir. Çünkü o tepeler o küçük taşlardan emele gelir. Yığılır üzərindən, yığılır, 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 axırda böyük bir dağ olur. İnam ki, indiki bir çox filmlər, animasiyalar və hətta telefon proqramları beynimizi kütləşdirmək üçün şeytan və onun tərəfdaşları, onun dostları tərəfindən ortaya atılmış bir şeylərdir. Bu bir oyundu və biz çoxlarımız buna düşürük və heç belə etmirik. Məsəl üçün kiçik bir misal, hansı ki Allahın əmridir, ancaq insanın şur altında eləcə mənfi yerləşdirilir. bunu hepsi filmde hissetmişsiniz. Şerede kadınlar yüzlerini gizlenme için esirler boyu başlarına örttükleri çadırlar verir benim. Benim nenem de böyle çadır örtürdü. Benim de böyle nenem şerkes baktı çadrasını yandırmıştı. Benim de böyle nenem şerkes baktı çadrasını Ama Allah ne buyurur? Müminlerin kadınlarına de ki, namahrem yanında çarşaflarıyla örtünsünler. Bu onların tanınmaması ve onlara eziyet verilmemesi için daha münasibdir. əziyyət verilməməsi üçün sizi yaradan, fitrətinizi bilən Allah sizin üçün deyib bunu. Çünki qadın gözəldir, çünki qadın cəlbedicidir. Qadının məhrəm yerləri onun zinət əşyalarıdır və şor gözlər bunları gördükdə sizə əziyyət verəcək, söz atacaq, arxanızda düşəcək, dil uzatacaq. Bir sözlə bütün insanlığın sizin başınızı qatmağa çalışdığı bir zamanda xatırladan insanlara çox böyük ehtiyacınız var sizin. Son olaraq Uca Rəbbimin Müminun surəsindən olan ailəriniz isə xatarladı. Nəhayət, onlardan birinə ölüm geldiği zaman deyər, Ey Rəbbim, məni geri qaytar. Bəlkə tərk etdiyim yaxşı əməlləri indi edəm. Xeyr, onun bu dedikləri ancaq boş bir sözdür. Onların arxasında diriləcəkləri günə qədər bərzax vardır. Sur üfrüləcəyi gün onların aralarında qohumluq əlaqəsi olmayacaq və onlar bir-birindən hal-əhval tutmayacaqlar. O gün məhz ağır gələnlər necə tapacaqlar? Terezlere yüngül gələnlər isə özlerini ziyana uğradanlardır. Onlar cehennemde əbədi kalacaklar. O da onların üzünü yandıracak, onlar orada kız olmuş vəziyyətdə kalacaklar. Məgər benim ayələrim size okunmurdu mu? Siz de onları yalan hesap etmirdinizmi? mi? Onlar diyecekler, ey Rabbimiz bədbəxtliyimiz bize üstün geldi ve biz doğru yoldan azam bir cemaat olduq. Ey Rabbimiz bizi oradan çıkart, eğer bir de günah işlere kaytsak, hakikaten de zalim olarak. Allah buyuracak. Orada alçalmış vaziyette kalın ve bana hiç ne demeyin. Hakikaten de kullarımdan biri zümre var idi ki. Onlar ey Rabbimiz bizi iman getirdik. Bize bağışla, bize rahmet. Sen rahmet edenlerin en yakışsan deyirdiler. Siz ise onları meskereye koyurdunuz. Sonda bu meskere beni ya da salmağı belə sizə unutturdu. Siz onlara gülürdünüz. Bugün ben sabır göre onları mükafatlandırdım Şübhəsiz ki, uğur qazananlar da onlardır.